Ermənistan vətəndaş müharibəsinin astanasındadır. Ölkə daxilində gedən siyasi proseslər əhali arasında qarşıdurmalara səbəb olur. Rəsmi İrəvan vəziyyəti nəzarətdə saxlaya bilmir. Əlavə olaraq insanların sosial problemləri və ölkədəki iqtisadi böhran vəziyyəti daha da gərginləşdirir. Döyüş meydanında məğlub olan dövlət sosial, iqtisadi və siyasi arenada məğlubiyyət nümayiş etdirməyə davam edir. Ermənistanın sosial, iqtisadi, demoqrafik vəziyyəti ilə yanaşı ölkədə hökm sürən anarxiya və xaos eyni zamanda vurğulanmalıdır ki, 20 iyun tarixinə elan olunmuş növbədən kənar parlament seçkilərində siyasi qüvvələrin sərt və kəskin mübarizəsi müşahidə olunur. Və Ermənistan ictimai-siyasi həyatında gələcəklə bağlı ümidlər yox dərəcəsindədir. Çünki hər iki tərəfə meyil göstərən elektoral baza bununla çıxış yolunun olmadığının da fərqindədirlər. Geosiyasi vektorların hələ tam dəqiqliklə müəyyənləşdirilməməsi və gələcəklə bağlı ümidlərin sıfır dərəcəsində olması ilə xarakterizə olunur. Ermənistanın bu fonunda Azərbaycanın necə göründüyünü isə müqayisə etmək çətindir. Rəsmi Bakı böyük qayıdış nümayiş etdirir. Azad olunan ərazilərdə infrastruktur layihələri yaradılır, bu ərazilər bərpa edilir, regionda yeni reallıqlar formalaşır. Azərbaycan bugün həqiqətən də 44 günlük müharibədən sonra qələbəsini təmin edib, özünün işğal altında olan torpaqlarını işğaldan azad edib və artıq işğaldan azad edilmiş ərazilərimizdə infrastrukturun bərpası, ümumiyyətlə regionda uzun illər ərzində iqtisadi aktivlikdən kənarda qalmış həmin 20%-ə qədər olan torpaqlarımızda yeni iqtisadi aktivliyin reallaşdırılması, nəqliyyat kommunikasiya qovşaqlarının bərpası və ümumiyyətlə dünyanın tərkib hissəsi olan Cənubi Qafqaz regionunun o yaralı hissəsinin dünyanın enerji və iqtisadi xəritəsinə qoşulması istiqamətində Azərbaycan dövləti çox ciddi addımlar atır. Artıq bunun rüşeymlərini biz görürük. Ekspertlərin fikrincə, Ermənistanın tək çıxış yolu rəsmi Bakıdır. Rəsmi İrəvan xilas olmaq istəyirsə, Azərbaycanla dil tapmalıdır. Regionun aparıcı dövləti olaraq Azərbaycan nəhəng layihələr reallaşdırır. Vaxtı ilə işğal altında saxladıqları torpaqları sülh yolu ilə versəydilər, bəlkə də indi belə acınacaqlı vəziyyətlə üzləşməzdilər. Necə deyərlər, özü yıxılan ağlamaz.